Bugün akşam saatlerinde Şəkidə qəza baş verib. Hadisə Yevlax Zaqatala Gürcüstan sərhəd yolunun 42-ci kilometrliyində Şəkinin Göybulaq kəndi ərazisində qeyd alınıb. Şək sakini Mahmudov Yadigar Zeyqamoğlunun idarə etdiyi 55 BL 127 dövlət nömrə nişanlı VAZ-2106 markalı avtomobil, Zaqatalı Çobankol sakini Məmmədov Akif Əlibəyoğlunun idarə etdiyi 62 BD 945 dövlət nömrə nişanlı VAZ-2106 markalı avtomobillə toqquşub. Hadisədə sürücü Akif Məmmədov yüngül xəsarət alsa da, onun sərnişinləri Məmmədova Axsura Məhəmməd qızı və Məmmədova Xəzanə Hacı qızı müxtəlif bədən xəsarətləri ilə Şəkrayın mərkəzi xəstəxanasına yerləşdirilib. Qəzaya ilkin səbəb kimi avtomobillərin düzgün sürət həddi seçməməsi göstərilir. Faktla bağlı Baş Dövlət Yol Polis İdarəsinin istintaq bölməsində araşdırma aparılır. İki nəfər müxtəlif dərəcəli bədən xəsarətləri almışdır. Onlardan deməli bir nəfər Məmmədova Xəzanə Hacı qızı diaqnozu sağ bazunun, sağ baldırın qapalı travması ilkin diaqnozdur, müayinələr aparılır. Digərisi xəstə Məmmədova Axsura Məhəmməd qızıdır. Həmin xəstədə də sağ bazunun və sağ saidin qapalı travması sınıqlarla yəni müşahidə olunan hələlik sınıqların dəqiq yeri müayinələrdən sonra məlum olacaq. Hər iki bir xəstənin vəziyyəti orta ağır, digərinin ki yüngül kimi qiymətləndirilir.